Mən də bir daha hamını salamlayıram. Bugünkü gündə azarkeşlərimizə təşəkkür edirəm ki, komanda məğlub olsa da, olmağına baxmayaraq da oyun ərzində komanda dəstək elədilər. Neçə oyunda hətta analizlərimiz, keçən oyun məğlubiyyətimizlə standart vəziyyətdən bu gün eyni qaydada 2 top standart vəziyyətdən buraxmağımız biraz adamı üzür əslində qalanda. Qabaqda Tozla növbəti oyunumuz var, ona hazırlaşacaq. Evdə azarkeşlərimizin önündə çalışıb o ən yaxşı oyunlarımızdan oynayacaq. Yəni belə məğlubiyyətlər adamı üzür əslində qalanda. Çünki standart vəziyyətlər elədir ki, o top buraxanda ondan daha çox qapıcı məşqçinin, qapıcının üzərində daha çox iş düşür. Amma sözün açığı belə anlarda nə isə demək biraz çətindir. Amma oyuna baxacaq, artıq çempionatda çalışıb yuxarı qalxmaq.